zəlzələ baş verirsə biz həyəcanlanmamalıyıq. Çünki həyəcan amili varsa orada düzgün qərar verməmək kimi bir səhvlər baş verə bilər. Orxan bəy, salam, xoş gördük sizə ikincidə. Bu təhlükəsizliklə bağlı məsələlər periodik olaraq ictimaiyyətin diqqət mərkəzinə gəlir. Xüsusilə də hansısa hadisələr baş verdiyi zaman. Düzdür, təəssüf ki, biz bu sahədə daimi müzakirələrin getməsinə şahid olmuruq, amma bəzi hallarda ictimaiyyət bu məsələlərə çox böyük diqqət ayırır. Məsələn, ən son mənim fikrimcə fevralın 6-sında Türkiyədə baş verən zəlzələdən sonra təhlükəsizlik ilə bağlı məsələlər yenidən əsas gündəm maddələrindən birinə çevrildi. Çünki 50 mindən çox insan həyatını itirmişdi. Elə bu baxımdan söhbətimizə zəlzələ mövzusu ilə başlamaq istərdim. Çünki mən düşünürəm ki, bu tip təbii fəlakətlərdə itkinin, ziyanın az olması üçün əsas iki istiqamətdə fəaliyyət ehtiyac var. Bir, tikintinin təhlükəsizliyi, müvafiq infrastrukturun keyfiyyətli şəkildə həyata keçirilməsi, bir də insanların məlumatlılığı, bu tip fəlakət anlarında necə davranmaq və s. Necə hesab edirsiniz, Azərbaycanda bu tip təbii fəlakətlərə hazırlıq səviyyəsi nə yerdədir? Ümumiyyətlə buna daha hazırlıqlı olmaq üçün potensial baş verə biləcək hadisələrdə riski məhdudlaşdırmaq üçün nələr edilə bilər? Zəlzələdən minimum zərərlə qurtulmaq üçün zəlzələdən öncə, zəlzələ zamanı və zəlzələdən sonra görüləsi tədbirlər var ki, bu tədbirlər kompleks şəkildə görülərsə, zəlzələdən minimum zərərlə qurtulmaq mümkündür. Zəlzələdən öncə mütləq şəkildə hər bir ailədə zəlzələ ilə bağlı maarifləndirici söhbətlər aparılmalıdır. Ev şəraitində təhlükəsiz yer təyin olunmalıdır. Yəni hər hansısa bir zəlzələ hadisəsi baş verərsə, artıq ailə üzvləri, insanlar hər biri bilməlidirlər ki, hara evdə təhlükəsiz hesab olunur, yəni harda dayanmaq lazımdır. Bu da əsas məsələlərdən biridir. Təbii ki, evin ən təhlükəsiz yerləri qapı altı boşluqlar və mənzilin künc hissələri hesab olunur. Dəmir və ya möhkəm konstruksiyalı masalar varsa, zəlzələ baş verən zaman həmin masaların altında da müvəqqəti olaraq dayanmaq mümkündür. Ümumiyyətlə mənzillərin təyinatı, yəni mənzillərdə hər hansısa bir əşyaların yerləşdirilməsi zamanı da fövqəladə hadisələr mütləq nəzərdən keçirilməlidir. Hündür rəflərin yerləşdirilməsi, rəflərin üzərində hər hansısa bir düşə bilən, zəlzələ zamanı düşə bilən əşyaların yerləşdirilməsinə diqqət yetirilməlidir. Həmçinin çarpayıların pəncərə yanında yerləşdirilməsinə önəm verilməlidir ki, zəlzələ zamanı ən tez sıradan çıxan pəncərələr, şüşələr olduğuna görə şüşələrin qırıntıları insanlara xəsarət yetirə bilər. Ona görə də çarpayıların, əsasən də uşaqların çarpayılarının yerləşdirilməsi zamanı mütləq qaydada bu amilə önəm verilməlidir. Həmçinin ev şəraitində təhlükəsizlik üçün mütləq ehtiyat çantası olmalıdır ki, hər hansısa bir zəlzələ hadisəsi baş verərsə, dərhal ehtiyat çantasını götürüb binanı, mənzili tam təhlükəsiz tərk etmək mümkün olsun. Həmin ehtiyat çantasında ilkin tibbi yardım ləvazimatları, qida məhsulları, içməli su və digər lazımi əşyalar yerləşdirilməlidir, qidalar yerləşdirilməlidir və tövsiyə olunur ki, sənədlərin kopyaları, yəni hansı vacib sənədlər varsa, həmin sənədlərin bir nüsxəsi həmin çantaya yerləşdirilsin ki, çünki bir çox hallarda zəlzələ zamanı insanlar binanı tərk edib yenidən binaya qayıtmağa çalışırlar. Çünki yadlarına düşür ki, hər hansısa bir sənəd və lazım olan bir məlumat var mənzildə və qayıdıb onu götürmək istəyərkən hər hansısa bir neqativ hallar baş verir. Çantada tövsiyə olunur ki, fit yerləşdirilsin. Çünki Türkiyə praktikasında da biz gördük ki, xilasedicilərin dağıntılar altında qalan insanları xilas etməsi çox çətin bir məsələ olur. Yəni hər hansısa bir işarə və yaxud səs gözləyirdilər ki, insanların harada olmasını müəyyən edib onları xilas etsinlər. Yəni bu təhlükəsizlik çantası da öncədən görülən tədbirlərə daxil edilir. Zəlzələ zamanı nə etmək lazımdır? Qeyd etdiyimiz kimi təhlükəsiz yer müəyyən etmişiksə, zəlzələ zamanı həmin təhlükəsiz yerdə dayanmalıyıq. Əgər mənzili, binanı tərk edə bilmiriksə, bina daxilində təhlükəsiz yerdə
dayanmalıyıq və zəlzələ təkanlarının bitməsini gözləmək lazımdır. Qeyd edirəm ki, birinci və ikinci təkan arasında 15-20 saniyə müddət olur. Əgər o müddət ərzində biz binanı tərk edə biləcəyiksə, normal qaydada tərk etməliyik. Tərk edə bilmiriksə, ev şəraitində zəlzələ təkanlarının bitməsini gözləməliyik. Azyaşlıları, uşaqları mütləq özümüz zəlzələ hadisələri zamanı qorumalıyıq. Yəni onların daha həyəcanlı olması, belə deyim, psixoloji durumunun bu məsələlərə hazır olmamasını nəzərə almalıyıq. Ümumiyyətlə həyəcan zamanı əsas məsələlərdən biri təşvişə düşməməkdir. Zəlzələ baş verirsə biz həyəcanlanmamalıyıq. Çünki həyəcan amili varsa orada düzgün qərar verməmək kimi bir səhvlər baş verə bilər. Ona görə həyəcan və təşviş olmamalıdır. Həyəcan və təşvişin olmaması üçün də mütləq öncədən maarifləndirici və təbliğat xarakterli işlər görülməlidir. Zəlzələdən sonra əgər biz tam təhlükəsiz şəkildə binanı tərk etmişiksə, artıq təyin olunmuş yerdə dayanmışıq və növbəti addım artıq müvafiq dövlət orqanları tərəfindən, dövlət orqanlarının nümayəndələri tərəfindən verilmiş təlimatlara əməl etməliyik. Binaya yenidən daxil olmaq olmaz. Tam təhlükəsiz bir yerdə dayanmaq lazımdır. Elə bir yerdə dayanmaq lazımdır ki, binanın uçma ehtimalı olarsa belə insan o zaman xəsarət almasın. Yəni bu kompleks tədbirlər birlikdə görülərsə, zəlzələ nəticəsində bizim həyatımıza risk minimuma enir. Bununla da bağlı mən düşünürəm ki, maarifləndirici işlərin aparılmasına xüsusi önəm verilməlidir. Məsələn, bağçalardan, məktəblərdən artıq zəlzələ ilə bağlı həm nəzəri, həm praktiki, tək zəlzələ yox, digər fövqəladə hadisələrlə də bağlı uçqunlar da ola bilər, daşqınlar da ola bilər. Bütün bu fövqəladə hadisələrlə bağlı məktəb və bağça belə deyim təhsilindən başlayaraq tam ali təhsil müəssisələrinə qədər mütləq nəzəri və praktiki dərslər keçirilməlidir. Biz necə ki, beynəlxalq praktikada da bunu görürük, şahidi oluruq ki, məktəb şəraitində hər hansısa bir həyəcan siqnalı verilir və məktəblilər artıq həyəcan siqnalı zamanı nə etmək lazımdır, müəllim olmadan belə artıq bunu bilirlər və həmən keçirilən nəzəri dərslərə əsasən zəlzələ zamanı artıq və yaxud digər fövqəladə hadisələr zamanı hansı addım atmaq lazımdır, bunu bilirlər və buna doğru əməl edirlər və xəsarət ehtimalı çox minimuma enir. Binaların tikintisi zamanı tikinti norma və qaydalarına əməl olunarsa, təbii ki, bina tikilən məkanın, ərazinin seysmoloji davamlılığı da yoxlanmalıdır. Əgər tikinti norma və qaydalarına əməl olunursa və tikinti ilə bağlı bütün normativ tələblərə riayət olunursa, zəlzələ zamanı binaya hər hansısa bir ciddi təhlükə gözlənilməməlidir. Ona görə də mütləq qaydada binaların dayanıqlığı ölçülməlidir, seysmoloji baxımından ərazinin nə qədər riskli olması müəyyənləşdirilməlidir. Ondan sonra artıq tikinti normativ tələblərinə uyğun olaraq bina inşa olunmalıdır və bu zaman zəlzələnin binaya hər hansısa bir zərər yetirməsi çox minimum bir risk hesab olunur. Çox təşəkkür edirəm ətraflı məlumat üçün. Təhlükəsizlik ilə bağlı məncə son dövrlər ən çox diqqət çəkən məsələlərdən biri də istehsalatda baş verən bədbəxt hadisələrlə bağlıdır. Çünki mən bu verilişə hazırlaşanda bəzi Dövlət Statistika Komitəsinin rəqəmlərini gözdən keçirdim. Məsələn, rəsmi rəqəmlərə görə 2017-ci ildə Azərbaycanda bir il ərzində istehsalatdakı bədbəxt hadisələr zamanı vəfat edən və ya əmək qabiliyyətini itirən şəxslərin sayı 180 nəfərə yaxın idi. Sonrakı illərdə ardıcıl bir artım var və sonda 2021-ci ildə bu rəqəm 300-ü də ötüb, yəni ən az 5 ildə təxminən 2 dəfəyə yaxın bir artım göstərir. Bu baxımdan niyə son dövrlər sizcə istehsalatda bədbəxt hadisələrin və bunun nəticəsində vəfat edənlərin, əmək qabiliyyətini itirənlərin sayını artırır və ümumiyyətlə əmək təhlükəsizliyinin müəssisələrdə istənilən səviyyəyə gəlməsi üçün hansı normativlər var və bunun faydalı tətbiqi üçün hansı addımlar atılmalıdır? Müəssisələrdə əməyin mühafizəsi sisteminin qurulmasında 3 əsas səbəb var. Birinci səbəb mənəvi səbəbdir. Mənəvi səbəb ondan ibarətdir ki, hər bir kəs, hər bir vətəndaş sağlam və təhlükəsiz şəraitdə işləməlidir. Bu birbaşa olaraq məsələnin mənəvi tərəfidir. Yəni hər bir kəs sağlam və təhlükəsiz şəraitdə işləməyə layiqdir. İkinci səbəb hüquqi səbəbdir. Yəni müəssisələrdə sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması birbaşa olaraq qanunvericiliyin tələbidir.
Üçüncü bir səbəb artıq maliyyə səbəbidir. Yəni müəssisədə baş verən hər hansısa bir istehsalat qəzasına görə müəssisənin fəaliyyətində yubanmalar olur, dayanmalar olur, araşdırmalar aparılır və yaxud müəssisə müəyyən təzminat ödəməli olur. Bunlar hər biri maliyyə səbəbidir. Bu məsələnin maliyyə tərəfidir. Yəni bu üç əsas səbəbə görə müəssisələrdə sağlam və təhlükəsiz əmək şəraiti qurulmalıdır. Azərbaycanda biz mətbuatda və sair xəbərlərdə ən çox rastlaşdığımız bədbəxt hadisələrdən biri də bu dəm qazı sızması ilə bağlı zəhərlənmələr, partlayışlardır. Bu baxımdan maraqlıdır ki, bu təbii qaz sistemi ilə bağlı niyə bu qədər çox problemlər baş verir və bu problemlərin önünə keçmək üçün hansı təhlükəsizlik addımlar atıla bilərdi? Ümumiyyətlə dəm qazı qoxusuz, rəngsiz olduğuna görə, yəni özünə görə bir spesifik xüsusiyyəti olmadığına görə hər hansısa bir mənzildə dəm qazı olarsa onu insanın müşahidə etməsi və yaxud da hiss etməsi çox qeyri-mümkün bir hal hesab olunur. Buna görə də hər bir mənzildə, hər bir obyektdə mütləq ki, qaz sızmasının öncədən müəyyənləşdirilməsi və sonradan tədbirlərin görülməsi üçün qaz detektorları quraşdırılmalıdır. Əgər qaz detektorları quraşdırılarsa, öncədən hər hansısa bir qan sızması baş verəndə dərhal həmən qaz detektoru məlumatı götürür və həmən obyektdə qazın verilməsi dayandırılır. Avtomatik bir sistemdir. Sadəcə olaraq bu qaz detektorunun quraşdırılması layihə formasında hazırlanmalı və təsdiqlənməlidir ki, onun tətbiq olunması yönündə artıq müvafiq dövlət orqanları tərəfindən işlər həyata keçirilsin. Yəni bunun çıxış yolu təkcə qaz detektorlarının quraşdırılmasıdır və əlavə olaraq insanlar mənzili tərk edərkən qaz və elektrik naqilləri mütləq yoxlanmalıdır, nəzərdən keçirilməlidir. Bunlar nəzərdən keçirilmədən ola bilər ki, insan səhlənkarlığı ucbatından da qaz sızması nəticəsində həm zəhərlənmə halları, həm də partlayışlar qeydə alınır. Ümumiyyətlə, mənzili tərk edərkən mütləq qaydada qaz təsərrüfatına önəm verilməlidir. Yəni ola bilər ki, qaz açıq qalıb və insan evi tərk eləyir. Məlum məsələdir ki, evə daxil olarkən dərhal elektrik naqillərini qoşmaq olmaz, yəni işığı yandırmaq olmaz. Çünki biz bilmirik ki, evdə qaz sızması nəticəsində hər hansısa bir risk var, yoxsa yoxdur. Bir çox hallarda qazla baş verən partlayışların səbəbi birmənalı olaraq evə daxil olarkən işığı dərhal qoşmaqdır. İşıq qoşulur və evdə qaz sızması var, bizim məlumatımız olmur və partlayış baş verir. Ona görə də bütün bu kompleks tədbirlər görülməlidir ki, hər hansısa bir neqativ hallar baş verməsin. Bizim son illərdə təəssüf ki, tez-tez rastlaşdığımız bir xəbər də Azərbaycanda meşə yanğınları ilə bağlı olur. Çünki onsuz da Azərbaycanda meşə sahəsi bir o qədər də böyük deyil bəzi ölkələrlə müqayisədə. Amma məsələn, mən xatırlayıram, sonuncu yayda ölkənin bir çox regionunda bu yanğınlar baş vermişdi və ciddi zərər çəkmişdi insanlar. Baxımdan yanğın təhlükəsizliyi baxımından, xüsusilə də bu təbiətdə, yaşıllıqlarda, meşələrdə bu problemlərin qarşısını almaq baxımından öncədən hansı addımlar atıla bilərmi və yaxud buna necə hazırlıqlı ola bilərik ki, bu tip hadisələr baş verdiyində daha qısa müddət ərzində problemi həll edə bilək? Ümumiyyətlə ölkəmizdə yanğın təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanunu var və bu qanuna istinadən Azərbaycan Respublikasında yanğın təhlükəsizliyi qaydaları var. Və həmən qaydalarda konkret olaraq yanğın təhlükəsizliyi üçün, yanğınların baş verməməsi üçün öncədən hansı tədbirlər görülməlidir, hər biri qeyd olunubdur. Yanğın təhlükəsizliyi ilə bağlı dövrümüzdə görürük ki, maarifləndirici işlər kifayət qədər aparılır, lakin hadisələrin sayı kifayət qədər var. Bu hadisələrin bir çox səbəbləri var. Səbəblər arasında ən böyük yer tutan insan ehtiyatsızlığı ucbatından baş verən yanğın hadisələridir. Burada əsas amillərdən biri ilkin yanğın söndürmə vasitələrinin olmamasıdır. Hər hansısa bir yanğın hadisəsi baş verərsə, onu ilkin mərhələdə aradan qaldırmaq üçün mütləq qaydada yanğın söndürən balonlardan istifadə olunmalıdır. Bir çox hallarda biz şahidi oluruq ki, yanğın hadisəsi baş verib və ilkin yanğın söndürmə vasitələri olmadığına görə yanğının qarşısı alına bilmir və daha da şiddətli bir bədbəxt hadisəyə çevrilir. Ona görə də yanğın hadisəsinə dərhal yerində müdaxilə edilərsə, artıq onun daha da genişlənməsinin qarşısını almaq
mümkündür. Və bizim əsas məqsədimiz yanğın baş verəndən sonra yanğını söndürmək yox, yanğın baş verməsin deyə öncədən tədbirləri görmək olmalıdır. Bununla da bağlı istər məktəblərdə, ali təhsil müəssisələrində, televiziya kanallarında mütəmadi olaraq maarifləndirici işlər aparılmalıdır. Baxın, yaşayış binalarında yanğın hadisələri ilə əlaqədar müxtəlif praktiki təlimlərin keçirilməsi bu sahədə insanların maarifləndirilməsi üçün çox böyük bir yer tutur. Məsələn, həyəcan siqnalı verilməlidir və mənzildə yaşayan hər bir kəs yanğın hadisəsi zamanı necə davranmaq lazımdırsa, ona uyğun addım atıb mənzili binanı tam təhlükəsiz şəkildə tərk etməlidir və toplama məntəqəsinə öncədən təyin olunmuş toplama məntəqəsində toplanmalıdırlar ki, ondan sonra növbəti təlimata əməl edərək hansı davranışı göstərmək lazımdır, ona uyğun addım atmalıdır. Çox təşəkkür edirik ətraflı müzakirə üçün Orxan bəy. Çox sağ olun. Siz sağ olun. Thank you.